Heydər Əliyev prospektinin Sabunçu yol qovşağından Böyük Şor yol qovşağına dək olan hissəsində əsaslı şəkildə təmir işlərinə başlanıb. Təmir tikinti işləri aparılan ərazinin uzunluğu 2,1 km, eni isə ərazilərdən asılı olaraq 26-36 metr təşkil edir. Prospektin söz gedən hissəsində intensiv hərəkət nəticəsində asfalt beton örtüyünün üst qatında aşınmalar meydana gəlmişdi. Bu yüzdən asfalt beton örtüyünün aşınma qatının yenilənməsinə ehtiyac var idi. Təmir tikinti işləri çərçivəsində yol boyu köhnə asfalt beton örtüyünün üst qatı frizlənərək kənara daşınıb. Daha sonra asfaltlanma işlərinə start verilib. Bu çərçivədə yola 2 qat olmaqla yeni asfalt beton örtüyü döşənir. Asfaltlanma işləri ümumilikdə 100 min kvadrat metrə yaxın sahəni əhatə edəcək. Qeyd edək ki, işlər Sabunçu yol qovşağından şəhər mərkəzinə doğru olan istiqamətdə 3 hərəkət zolağında bağlı. Bu yüzdən həmin zolaqlarla hərəkət müvəqqəti məhdudlaşdırılır. Hərəkət digər zolaqlara istiqamətləndirilir. Bir istiqamət üzrə aparılan təmir tikinti işləri yekunlaşdırıldıqdan sonra əks istiqamətdə analoji işlərə start verilir. Aparılan təmir tikinti işləri çərçivəsində yol ayrıcının da yenidən qurulması istiqamətində addımlar atılır. Bu məqsədlə yol ayrıcında quraşdırılmış əyri xətti dəmir tirlər və köhnə səki daşları sökülərək kənarlaşdırılır. Yol ayrıcının kənarlarına 4200 paqonmetr yeni səki daşları düzülür, üstünə isə 6400 kvadrat metr sahədə tam et daşlar döşənir. Təmir tikinti işləri tikinti norma və standartlarına uyğun şəkildə texnoloji ardıcıllığa riayət edilməklə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında tərtib olunmuş qrafik uyğun və yüksək keyfiyyətlə aparılır. Bunun üçün əraziyə lazımı sayda qüvvə cəlb olunur. İşlərin qısa müddət ərzində yekunlaşdırılması nəzərdə tutulur.